Katkısına Çeçir Adrian Pitt Tecrübeli futbolçudur Ademir Guliyev Parks Vobay Vobay cermi ve taçasında İki futbolçun olanı Vobay Bir sabır Hazerle Çoran öndedir Emeka Opara Vobay'ın güzel oyunu ve Emeka Opara hesabı açır Maçın 17. dakikasında Khazar'la Çıran istediği golü vurur. Emeka Opara. Ama bu golda Vobay'ın oyununu hususuyla kaydetmeye lazımdı. Karabağ'ın cerme meydançasına daxil olur. Bir daha fikir verir. 3 futbolçunun əhatəsində necə çıxır? Kapı karşısında paralel ötürmə ve Emeka Opara'ya bu episodda topa dəqiq toxunmaq lazım idi. Bu tələb olurdu futbolçudan ve o da bundan maksimum derecede istifade etti. Tutmuştu Devran Ayhan. Parks. Xəzərlən Çınar'ın başka bir hücumu. Parks. Vobay. Ama Vobay yaxın mesafeden fərqlənə bilmir. Çok güzel imkan yaranmışdı. Xəzərlən Çınar için ikinci gol vura bilərdi meydan sahibleri. Güzel ötürmə Parks tarafından ama Vobay yaxın mesafeden topu kapıya vura bilmir. Yeniden İsmailov. Yeniden Ayhan. Yeniden Efran İsmailov, Karabağ'ın ekçisi bu tehlikeli olabilir. 3-3, Efran İsmailov. Efran'dan güzel hareketler, yerli ötürme. Rauf Eliyev'e zərbə vurmağa imkan vermir müdafiəçilər. Diego Souza, Xəzər Əlkəran ekçisi çıxır. Winston Parks, oyundan kənar vəziyyət yoxdur. Parks sürekli irəliyir topla. Vobay sağ cinahtır hücuma dəstək verir. Parks, Parks zərbə meydançasında. Vobay bu dəfə də zərbə vura bilmədi. Boyan Pavlovic. Muraşan, top Rahid Emirguliyev'e deydi, səhv eləmirəmsə. Hücum devam edir, Vobay, zərbə ve top kapının yanına geçir. Muraşan, başla, gol vurmağa çok yakın oldu 31. dəqiqədə. Bəli, zədələnən Bruno Sima oyunu devam etdirə bilmir. Kiyaku. Kiyaku'dan aldatıcı hareket. Kiyaku, Winston Parks. Parks. Parks'ın zərbəsi alınmadı. Rəşad Sadıqov özünü zərbənin altına atır. Vobay. Vobay. Bu dəfə iki futbolçunu keçə bilmir. Hücum devam edir. Admir Telli. Və qapıdan zərbə. Onlarla tanış olaq. Qarabağın bu hücumundan sonra Elvin Məmmədov, Rəşad Sadıqov. Kapitanın sağ cinaha ötürməsi, Efran İsmailovun zərbəsi və Kamran Ağayev yaxın üçüncü yaxşı bağladı. Pit cərmə zərbəsini yerinə yetirdi. Kiyaku yenidən Adrian Pit. Pit'in ötürməsi üçüncüdən zərbə. Və indi Adrian Pit etiraz edir ki, Rəşad Sadıqovun top əlinə dəymişdi. Baxaq, təkrardan yəqin ki, biləcək, üçüncüdən zərbəni yerinə yetirəcək Xəzərlən Çınar komandası. Opara, sürətli hücum, Opara, Opara'nın zərbəsi və top kapının üstündən geçir. Top toru üstdən silkələdi. 62. dəqiqədə Xəzərlən Çınar ikinci gol vurmağa yaxın oldu. Emek Opara dubl etməyə yaxın oldu. Amma Xəzərlən Çınar'ın hücumu devam edəcək. Güclən zərbə sol cinahdan. Pavlovic növbəti dəfə komandasını golda xilas edir. Fitini səsləndirir. Rəşad Sadıqov. Rəşad Sadıqovun zərbəsi. Top kapıdan aral keçir. Küçdən zərbə. Hesabı bərabərləşdirmək üçün bu görüşdə Ağdam təmsilçisini bir xal qane edir. Georgiya Vüqar Nadirov. Və top kapıdan keçdi. 1-1. Özü də nə vaxt hörmətli tamaşaçılar. Birinci uzatma dəqiqəsində. İlqar Qurbanov. Hesabı 1-1 edir. Meydana sonradan daxil olan futbolçu İlqar Qurbanov komandasını deyəsən məğlubiyyətdən xilas edəcək. Özü də hər iki futbolçu meydana sonradan daxil olmuşdu. Vüqar Nadirov və İlqar Qurbanov bu iki futbolçunun təşkil etdiyi hücum qolla nəticələndi. 1-1. Bəlkə də artıq hamı hesabın Xəzərlən Çınar'ın xeyrinə olacağını düşünürdü, hətta yerli azarkeşlərdi, amma
İlgar Qurbanov tamam başqa fikirdədir. Amma mən deyərdim bu gol Xəzərlənkəranı sındırdı, çünki çətin olacaq son saniyələrdə zərbə, top qapıdan aralı keçir. Elnur Abdullayevin qüvvətli və gözəl zərbəsi, amma top qapıdan azacıq fərqlə aralı keçdi. Bu da final aftiyonu məsli tamaşaçılar. Xəzərlənkəran Qarabağ görüşündə qalib müəyyənləşmir.